Amma o bacı ki sual verir ki, əri tərəfindən təzyiqlərə məruz qalır, başını açdırır ona, içki məclislərinə getməyi ona əmr eləyir. Məlumdur ki, bu düzgün kişi deyil bu. Bu nakişidir bu adam. Çünki bu adamda deyyusluğun, qıryatsızlığın əlaməti zahirdir. Belə adamlar əsla düzgün kişi ola bilməzlər. Əsla ola bilməzlər. Zövcəsinin başını açmağa cürət edən adam iffətini aradan qaldırmağa cürət etmiş kimidir. Üstəlik də içki məclislərinə zövcəsini yollayan, göndərən insan zövcəsinin fitnəyə düşməsinə razı olanda, Allahu aləm qardaş. Məsələ əgər dediyin kimidirsə, çox təhlükəlidir. Çox təhlükəlidir. Ona görə o qadın belə kişinin yanında yaşaması ümumi şəkildə düzgün deyil. Ümumi şəkildə düzgün deyil. Ona görə o kişi tərk eləsin, tərk eləməməsi məsələsi üçün mən məsləhət görərdim ki, o bacının məhrəmlərindən kimsə, bacı bu durumu məhrəminə anlatsın və məhrəmlərindən kimsə elm tələbələrinin birinə yaxınlaşıb məsələni izah eləsin və elm tələbələri məsələyə baxsın. Əgər görülsə ki, ayrılmaq lazımdır və deyilən şeylər doğrudur, onda onlar məsləhət edirlər ki, ayrılsın. Çünki ümumən təfsilata baxmaq lazımdır. Sadəcə ola bilsin ki, məsələlərdə müəyyən gizli olan şeylər var. Ona görə tövsiyəm odur ki, məhrəmlərindən kimsə bacının durumunu izah eləsin, elm tələbələrini görüşərək və sonra onların məsləhətinə qulaq asılsın. İhlasla.com saytı tərəfindən təqdim olundu.